Salam, hər vaxtınız xeyir, gözəl pastili izləyicilər. Mən Maksud Mahmudov, həmişəkim üçün qarşınızdayım. Artıq ayın 4-üdür. Allah Taala 2 saatdan sonra yenə sübh namazıdır və oruç tutanlar. Bu 12 ayımızın, ayların müqəddəsi olan Ramazan ayında oruç tutanlar. Allah Taala sizin orucunuzu qəbul eləsin. Namaz qılanlar, qıldığınız namazlar Allah Taala qəbul eləsin. Allah Taala bizim Azərbaycan xalqından qəmi, qüssəni, kədəri uzaq eləsin. Süfrələrimiz bol, evimizdə sevinç. Ya Allah, gələn 2022-ci ilin orucluğa kimi nə arzu niyyətlərimi sonra yerinə yetsin və bu diktatör rejimindən qutaraq. Hə, əzləyəsən. Mən keçən 5-ci gün Azərbaycanın ən böyük makleri Kərəm Həsənov haqqında sujet çəkdim ki, bəsdir də dağıtdın Azərbaycanı Kərəm. Sən o vaxt ora Rafiq Əliyev gətirsin, 30-durdu, Rafiqi vurdun, kulturnu. Satdın da onu, gidin onun başını, Əliyev qardaşlarını. Oldun Əmlak Komitəsinin böyüyü. Əslən, səfirəmləmsə, sən Cəllabatda olmalısan. Mənim alardan yaxşı dostlarım var. Allah qəni-qəni rəhmət eləsin. Mənlə o vaxt şəhərlənib həbsdə olanda 13-cü cəza çəkmə məhsəsində Babulla dayı var idi. Bir ayların 4-cünü tutmuşdur. Sizlər belə şərəfsizsiniz. Rafiq Əliyevin də başını güdür. Fərhəd Əliyevlə bir yerdə. Fərhəd Əliyev, mən onları açıq deyirəm. Mən Fərhədi tanıyanda mənim 5 mərtəbə avtosalonum var idi. Rafiq gəldi, səfir eləmirəmsə qardaş uşaqlarla. O vaxt indiyənə kimi yadıma gəlir. Cəlal Əliyevin səfir eləmirəmsə rayizinəsi nə idi? Mən söhbət eləyərəm əzləyəcək. Ay Allah, yalan deyərəm. 2002-2003. Yenə yalan deyərəm. Yadımdan çıxıb gəldi, məndən bir maşın aldılar. New Yorker. Pullar da biraz borçlu qaldı. Düzdür, pul verəndilər. Gətirdilər, pullarını qaytardılar. Söhbət ondan gelmir. Axırda Fərhəd Əliyev gəlib o boyu dəvəsələrə çıxandan sonra hər yanda var da öz sağalın həmişə özü arxadan vurur. Bunlardan biri də oldu Kərəm Həsənov. Azərbaycanın ən böyük makleri. Ay Kərəm, sata-sata gedirsən Azərbaycanı. Bugün verdiyin kupçanı, sabıları kupça verirsən, yerindən bu yaxınlarda bir adamın verdim ki, bu kişinin kupçası olur, Gəncədən. Özü də DTX işçisiydi, köhnə TKV-nin işçisiydi. 40-50 min sizə pul vermişdi. Momanlıdır, momatıdır, nədir? O bir də Rafiq Cəllov qoyduğun yerə tulum. Kişinin kupçası var, yeri də əlindən çıxıb, pulu da əlindən çıxıb. Var burada, baxa bilərsiniz. Mən bugün ondan danışmayacağım. Azərbaycanın makleri. Satdın ev bütün Azərbaycanı. Bakıda 1 metr Bakı cəmaat üçün dəniz qırağı yer qoymadı. Yazıq Bakılılar. Mən bölmürəm. Qurban olum Azərbaycanın hər bir bölgəsinə. Amma Bakı Bakılıların olublar. Noxanın, sarayın, coratın, əncili. Dənizə gedə bilmirlər, o şey heç hava ala bilmirlər ki, o əncil ağaclarına bir hava dəyilsin. Hamısını zaborluyublar. Mənim bugünkü söhbətim Kərəm Həsənov. Aç kar qulağı, eşit. İndi gəlib prezidentin müşaviri olmuşsam. Hamı bilir ki, Bibi Heybət məscidindən aşağı, orada pansionat var idi. Sovetin pansionatı, kükürt. Yeganə deyərdim ki, köhnə 15 post-sovet dövründə yeganə yer idi ki, orada kükürt çıxırdı və müalicə əhəmiyyətli sanatoriya var idi. Bəlkə bu Bakı cəmaatı bilər, bir Beybət məscidində aşağı dönürsəm, dərya, dəniz, balıq evlərindən üzböyüz. Bütün dünyada, Almanyadan da gəlirdilər, Finlandiyadan gəlirdilər, o vaxt dedim, Çexoslovakiyadan gəlirdilər, İspanyadan da turistlər gəlib orada müalicə alırdılar. Ha, nə oldu ha, Kerem? Göstərişinlə bunu səhv eləmirəm, sonra Tulon var Rafiq Rəcəbovdur, nədir? Bir dən adını səhv deyərəm, qoy görürüm, o qədər adlar var ki, Mavinim, Rafiq Cəllov. Rafiq Cəllov oranı da satdı. Özü gülməli bilsiniz harasıda əzləyicilər. Satıblar, səhv eləmirəmsə, yardımlıdan kasıbın birinin adına aformit edir. Bəli, Ədal adlı birisinin bir çobanı, yardımlı bir kəndili var. Onun adını özəlləşdiriblər. Amma əsl sahibi kimdir? Niyə demirsiniz? Qorxursunuz. Qoyun mən deyimlər. Əsl sahibi bu şərəfsiz bədeyrət oğraş, binamız,
Kaşşey Besmetni koca Macel duvarı. Onun sağ əli olan, qoy bir dəqiqə deyəsəm, Macelin sağ əli Rəcəb, Sədərəli Rəcəb o alıb. Həmin o binanı. Bundan əlavə dövlətin malını alıb, bundan da əlavə hamı bilir ki, Bakı dəniz gəmiçiliyinin orada bir yeri var, gəmilərin təmiri zavodu. Harınlamış kimi ayrı övünə, daha körsənə. İlham Əliyev deyir, mənə siqnal verin. Bu siqnal da elə, bu şeypurdur. Düdür, şeypurla deyirəm, bu özbək şeypuruyla. Həmin özəl zavod, Bakı gəmiçilik təmiri zavodundan bir yanında orada, bir hektarında 1 milyona satmış sona. Deyərsiz, yalandır. Bunu bu yaxınlarda mən bir videosunu verdim. Qoy bir dənə göstərəcəm, əzləyəcəm. İkinci video mən faktla sübut eləyəcəm bu Kərəm Həsənova ki, Kərəm, sən təmiz quldursan. Mən açıq deyirəm də, sən təmiz quldursan, sən Azərbaycanın makleri. Buyurun, əzləyəcəm, bir dənə buna baxın. Deməli, bu efirə getdi, mən bunu verdim, gördüm mənə zəylər oldu, bilər Maksud Mahmudov, bu həmin kükürtlü zavodun ərazisi döyür, təxribat edirsən, mən nə, bu da mod düşüb də, vətən xaini söz, bu Avropada düzünü deyənlər və təxribatla məşğulub. Hə, bu Rauf Vəliyevdir, nədir, çaqqal, lan çaqqal, çaqqal oğlu çaqqal, camahat, bir dənə balaca bir doxma tikəndə sokar gəlib bütün evini eşiyini vurur dağıdır. Belə götürək romanda da darmadağın əsabiləri gəlir vurur dağıdırlar. Hə, Sabahil Polis İdarəsi rəisi. Advud, ay, deməyəm, Salam Məlik var. Niyə icazə verirsən? Hə? Lap Advud deyim, başqadır. Cavi, Mingəçöv də öyrə, Sabahildir. Aton tutuldu, getdi xalça ilə, sən oradasan, sən amma mən gəldim ki, mən sənə seriksə, yox, yalan dedim, mən sənə qorabdəldə kapitan vaxtından tanıyıram, haqqı ədalətə sən sözü düzləyən adamsın, çünki sən pul görmüsən, dədən gibi dağıtdı o vaxt xalçanı, sən pul görmüsən, sən də oradan da dədəyi tanımıram, Allah yenə kömək olsun, mən tutulana sevinmərəm, amma sən də oradan da düz olmuşsan, yeganı adamsan ki, polis rəislərinin içində biraz haqqa, bir 30% haqqa danışırsan, niyə göz yumursan? Saval icra başçısı, biri bir yana çöp qoya bilmir, şərəfsiz, donguli, Naxçıvanların sözü olmasın. Hara baxırsan, deyirdiniz ki, bu yalandır da, bu təxribatdır, orada belə şey yoxdur. Mən öz adamımı göndərdim dünənləri. Buyurun, əzləyəsən, mən dünən öz adamımı göndərdim, adını çəkdim dongulilər. Xeyrola bu, Sədərək adı nədir? Alan, Rəcəb Binatikən, qoca şərəfsiz. Adını Kaşşey Bismetinin adamı Rəcəb, xeyr ola, dənizi zaboruysan, Sədərəkdir bura, Bakı deyə bu heybətlər də onların torpağıdır,
Nardaranı, dənizin qıranı hasarlamışsınız. Bilgəhi hasarlamışsınız. Şüvalanı hasarlamışsınız. Sumqayıtı hasarlamışsınız. Allah gözünüzü doldursun, doydursun. Heç sizi yuyulmağa suyunuz tapılmasın. Şərəfsiz köpür şəhər. Bibi Heybətlərdir də. İlham Əliyev. Gələndə Bibi Heybəti qəbri atın düzəltdi. Neçə illər idrusun vaxtında həmin oradakı o xanımın qəbri üstündən maşınlar gelirdi. Bir dənə yaxşılığınız olur ki, o qəbri qaldırıb üzə çıxartdır. Keçəndə saxlayırsan, nəzir qutularına baxırsan, nəzir atırsan, görmüşsən, görmürsən ki, bu zavodu necə hasarladılar. Deyirlər, bu həmin verilişdir. Aç, indi, aç. Buyur, baxın. Gördünüz? Şərəfsiz mənə zəng eləyənlər. Pansionatı gördünüz, bir qeyrət uğraşdı. Necə ola bilər? Dövlətin balansında olan bir də qoyacaq, bu pansionatın şəklinə bir dənə baxıb əzləyəcək. Həmin o bir də qoyun pansionatı. Pansionatı göstərsinlər bir dənə. Diqqətlə, bir də bunu qoyuram, 46 saniyəlidir. Baba pansionatı göstərib, deyirlər, yox, ora zaborlanmıyor, gəmçilik alınmıyor. Ay, onu deyən uğraşlar. Dedi, buyurun, bu da pansionat. Baba. Bu da pansionat. Buna nə deyirsiniz? Buna nə deyirsiniz, hə? Kərəm Əsanır, donguli. O mavinin var, Tulum. Adı Tulum, adı Rafiq Cəlilov. Satdı Zey Azərbaycana. Qoyun bir Bakılara bir şey qalsın da. Dövlətin qoy, balansında qalsın. Heç olmasa yazıq bir heybət cəmatı dənizə gedəni gedib içmə bilsin mi? Düz danışmır, ha? Kimdir bu rəcə? Götürüb bir dənə adlı bir dənə əqaid. Bir dənə çobanın yardımından çobanın adına götürüb bunu özəlləşdirmişsiniz. Nə var, bir şey olanı? Çobanda o qədər pul hardan? Ev eşiği yok diye ben bu sabah o çobanın evini de göstereceğim Eda'yı. Bu Ramiz ve Kaşşey'in tulası. Kaşşey'in tuvaletli bumagası. Hem de o bina atıken. Kayrola almışsan denizin kırağını. Ve İlham Elif dememişti ki denizden bu yana 300 metre mi səhvlenmirəm ki birden yakın durmak olmaz. Sen bütün gəmi Rauf Əliyev var o gəmi zavodu nədir onun böyüğü. Beqeyre. Dədövün idi o zavod. Hə, şərəfsiz. Necə sata bilərsən? Necə oldu? Bu Sabahil icra başçısı kordur. Əlbəttə ki, hamısının ağzını pundan malalayıblar. Hamısını, bunlara bilsən, üzlərinə söyt, tüpür, bir yerlərini qayır, amma bunlara pul ver. Bakının torpağını hamısını zəbd eləmişsin. Mənim gələcəkdə uşaqlarım, mən öldüm, getdim. Mənim bu Bakı cəmatının nəvələri harada gerçin məlidirlər? Ay, bir qeyrətlər, ay, uğraşlar. Cəllabatdan gətirmişsən Kərəm Həsanov oranı. Yoxsa Sədərək bu adı nədir? Qoy adını bir dənə deyim, yenə yadımdan çıxdı. Rəcəb, Sədərəkdən gətirmişsən. Geç sərhədində tikdə, erməni ilə sərhədində padişkilə gidin. Xeyr ol sən bu dövlətin balasında olan mənim, bakılılarımın, dənizə gedib dincəldiyi yeri hasara alırsan, isə yox, bura mənim deyil. Hə? Çünki sən Ramiz Mehdiyevin tulasısan. Çünki Kərəm Həsənovdur, Kərəm məndən, Kərəm Həsənovdur. Hə? Şovmin. Bəs də Azərbaycanı satdın. Qeyrətin namusun olsun. Sən vaxtikən Fərhad Babayev sənə çörəyi verəni arxadan vurdunsa, sən bugün sabah həmin mazelli ilə əlbir olub. Eşidin, İlham Əliyeviz var ya, ağatda oğlan. Onu da vuracaqsınız. Nə qədər gec deyil, dövlətin balansında olan köhnə 15 passovetin nəzdində yerləşən həmin kükür pansionatını dünyadan hər yandan gəlirlər. Verməyin bu cındırın əlinə gedib oranı özəlləşdirib, sonra pliton atsınlar, dənizin havası. Buradan
Məmurlar gəlicələr bastırma, bastayla bazlığa gəlicələr məmurlar. Öz elə deyərdim elə. Katibələri ilə öz... Mən Allah uşaq deyən dövrəmdə, katibəsində o... Mirələmiyorum ki, dalını dal, əlini çəkənlər gəlib orada yaxşı otaqlarda dincələcəklər də. Bu Rəcəb ona görə alıb da bunu Kərəmdən. İlham Əliyev, bu da siqnal. Buna da göz yumsan, deməli, hamısında sənin xəbərin var, əlin var. Sağ olun, gözəl pastır izləyiciləri.